Ərəmədin sallallahu alayhi və sallam doğumumdan əvvəl baş vermiş qəribə bir əhvalat və böyük bir hadisə. Bu hekayənin məzəi ondan ibarətdir ki, Həbəş kralı tərəfindən təyin edilən Yəmənin valisi Abraha əl-Əşram Yəmənin Sana şəhərində kilsə tikmək qərarına gəlir. O, Ərəbləri Kəbə evini həcc ziyarəti etmək əvəzinə kilsəni həcc etməyə dəvət edir. Onun məqsədi ticarəti və onun gəlirlərini Məkkədən Yəmənə yönəltmək idi. Əbrəhə bu işi Həbəşi padşahına arz etdi. O da razılaşdı və bu onu sevindirdi. Buna görə də kilsəni böyük bir formada tikdirdi və ona Əl-Qullays adını verdi. Sonra bir Qureişli kişi gəlib oranı bulaştırdı və Əbrəhənin bu hərəkətinə qəzəblənərək onun divarlarını nəcis sürtərək murdaladı. Sonra getdi. Əbrəhə bu vəziyyəti gördükdə çox qəzəbləndi və Məkkəni işğal etmək və Kəbəni yıxmaq üçün ordu hazırladı. Onun 13 ədəd fili var idi. Onların arasında Mahmud adlı çox böyük bir fil də var idi. Onlar Məkkəyə tərəf getdilər. Onların qarşısına çıxan elə bir ərəb məhəlləsi olmadı ki, onlarla vuruşub onları məğlub etməsinlər. Onlar Məkkəyə yaxınlaşdıqda Onlarla Məkkə Ağsaqqalı, Peyğəmbərin sallallahu alayhi ve sallam babası Abdulmuttalib ibn Həşim arasında danışıqlar başladı. Danışıqlar İbrahimin Abdulmuttalibə dəvələrinin geri qaytarılması və Kəbəni boşaltması ilə yekunlaşdı. Abdulmuttalib Məkkə kişilərinə əmr etdi ki, işğalçı və zalım ordudan əziyyət çəkməmələri üçün şəhəri tərk edib qadın və uşaqları ilə birlikdə dağların zirvəsinə çıxdılar. Əbrəhənin qoşunu hərəkət edib Muhəssir adlı vadiyə çatdı. Ordu vadinin ortası ilə gedərkən birdən bir-birinin ardınca quş səsləri göründü. Onlar ordunun üzərinə daş yağdırdılar. Daşların hər biri bir noxud və bir mürciq qədər idi. Onların atdığı daş ordudan birinin üzərinə düşən kimi əti əriyib dağılırdı. Nəhayət Hamsə həlak oldu. Əbrəhədə ətit tökülə-tökülə qaşdı və o da yolda həlak oldu. Bu uca Allahın nişanələrindən və onun hərəminin sakinləri və evinin qorucuları üçün onun tərəfindən bir yardım və Qureyşlilərə bəxş etdiyi nemətlərdən biridir. Rəbbinin fil sahiblərinə nələr etdiyini görmədinmi? Məgər Rəbbin onların hiyləsini dolaşığa salmadı mı? Onların üzərinə Qatar qatar quşlar göndərdi. O quşlar ki, onların üstünə odda bişmiş bərk gil-dən daşlar yağdırdı. Allah onları sanki yeyilmiş əkin yarpağına döndərdi.